Öncelikle FM 105'i haftanın çarşamba akşamı saat 15.05'te aktarıp bu programı dinlemeye çalışan, bu programı gözleyenlere FM 105'e 95'inin radyosuna köklenen herkese salam olsun. Anar Nebide danışan komandamızı saya saya verilişi açık ilan edirəm. Nurə xanım və bugün xoş gəlib, səfa gətirib. Həmişə iş başında səhhəti, həmişə sağlam, hər zaman gümrah olsun, heç vaxt xəstələnməsin. Gözəl Mehriban xanım. Gülarə xanım telefon başında. Azərbaycan radiosunda bir çox verilişlər var. Bütün verilişləri də sevə-sevə dinləyirəm. Amma Sport Plus layihəsinin maraqlı bir nüansı da ibarətdir ki, həm Nurə xanım, həm də Mehriban xanım ikilikdə bu proqrama xüsusi bir diqqət yanaşırlar. Təşəkkürlər hər ikisinə. Və komandamızın dördüncü siması Eldar Məmmədli, beşinci sima isə ən sonda özüməm. Çünki yuxarıdakı dörd nəfər olmasa, bu layihə də mən də olmaram. Xoş gəldiniz, Anar Nəbili. Hə, gənclərə hər zaman dəstək olmaq lazımdır. Çünki özüm də gəncəm və inanın o qədər istedadlı, o qədər bacarıqlı gənclərimiz var ki, hər bir sahədə sadəcə olaraq onlara təkan vermək lazımdır. Onlara zamanında kreslonu təhvil vermək lazımdır. Bunu bacara bilirim mi? Bilmirəm. Xoş gəldiniz. Və az sonra biz salamlarım da olacaq, amma qonaqları təqdim edindən sonra. Nurə xanım, niyə fonu aldı, onu anlamadım. Qaldırın, qaldırın, qonaqları təqdim edəcəm. Bilmirəm birinci hansından başlayayım, qo böyükdən başlayayım da, yol böyüyün su kiçiyindir. Əziz dostlar, gənc, istedadlı, bacarıqlı, Azərbaycan futbolunun vacib içində olan şəxslər bugün burada. Tanımayanlar da tanıyacaq, eyni zamanda da onlar fərdi məşqlərlə də futbolun sirlərini aşılayırlar. Zamanında da peşəkar futbolla məşğul olan insanlardırlar. Manaf Kələntərli, məşqçi Manaf Kələntərli buradadır. Xoş gəlib, səfa gətirib. Dedi ki, mən biraz utanıram, amma utanmaq havaya uçacaq bugün. Həmişə belə olur. Qonaq deyir, utanıram və işdən sonra deyir ki, çox xoşuma gəldin, mənim bir də dəvət elə. Manaf, necəsən? Çox sağ olun, sizə söz olsun. Təşəkkürlər. İştirakıma görə minnətdaram. Şükür qovuşdurana. Dəvətə görə də çox sağ olun. İnşallah maraqlı söhbətlər olacaq və bizim layihədə qırmızı suallar var. O qırmızı suallar açıq suallardır və o sualları burada olan hər kəsə vermişəm. Cavid Hüseynova dedim, misal Azərbaycan futbolunun bu vəziyyətdə olmasının üstündə günah görürsəm, belə suallar sizə verməyəcəm, başqa suallar olacaq. Fərid Əlizadə, gənc məşqçi dostumuz, xoş gəlib. Xoş gördüyüm, mən də sizi salamlayıram, Anar bəy. Necəsiniz? Şükür Allah, yaxşıyam, yaxşı olasınız. Maraqlı söhbətlər, maraqlı proqram bizi gözləyir. İnşallah, inşallah. Qayıdacağım sizə, bizə zəng eləyə bilərsiniz. Bizə zəng eləyə bilərsiniz. Elnora xanım, indi sizə nömrələr təqdim eləyəcək və siz də bizə zəng eləyəcəksiniz, dostlar. Telefon nömrəmiz 497-51-83. Hə, indi mən bir-bir sizə vacib insanlar var, ona efirin öncəsində salamlarımı çatdırım. Əvvəla 105 FM-də bizi dinləyən hər bir kəsə salam olsun, iş başında, evdə, məkandan asılı olmayaraq bizi dinləyən hər kəsə. Biz burada Azərbaycan radiosunda, televiziyasında, istər İdman TV-də, istər Mədəniyyət kanalında, bura daxil olanda özümüzü tam təhlükəsiz hesab edirik və çünki bizim peşəkar təhlükəsiz əməkdaşlarımız Azərbaycan Dövlət Televiziya və Radio Şirkətinin təhlükəsiz əməkdaşları var. Bizim peşəkar polislərimiz var. Azərbaycan polisinə eşq olsun, salam olsun. Zamiq bəy, sizə salamlar. Fərhad bəy, sizə sevgilər. Amiq bəy, Afiq bəy, sizə xüsusi salamlar. Və nəhayət, Əbdül bəy də bizim Nicat bəylə bərabər salamlayacağımız şəxslərdir. Hər birinizi salamlayırıq. Hər birinizi sevgilərlə salamlayırıq, canınız sağ olsun, işləriniz avand olsun və hər zaman bu məkana daxil olanda çox güləriz simalardır. O simaları görəndə insana daha da enerji gəlir, əziz dostlar. Dostlar, siz 105 FM-dəsiniz. Biz
söhbətlərə başlayacağıq. Biz sizdən hesab soruşacağıq. Neftçi Maccabi Haifa və Qarabağ Aberdeen oyunlarının hesab nə olar? Siz bizə hesabları zəngirib deyə bilərsiniz. Əziz dostlar, bax bu nömrə. Telefon nömrəmiz 497-51-83. Bax bu nömrələri zəngirəcəksiniz. Qarabağ Aberdeen, Neftçi Maccabi Haifa oyunda hesablar deyəcəksiniz. La Villa restoranına təşəkkürlər. Ailəvi restoran olan La Villa sizi gözləyir. Açıq və qapalı məkanları ilə La Villa restoranına gələ bilərsiniz. Yavar Əliyev küçəsi 26-da yerləşir. La Villa'ya təşəkkürlər. Bizə zəng eləyə bilərsiniz. Telefon nömrəmiz 497-51-83. Neftçi Maccabi Haifa Qarabağ Aberdeen oyunlarının hesabına olar. Başlayaq söhbətlərə. Zənglər olduqca da qəbul edəcəm. Hər ikiniz efirin öncəsində söylədiyim kimi məşçilikdən ziyadə zamanında futbolla məşğul olmuşsunuz. Kimisizə də, kimisi başqa bir göstəricilərdə futbolçu kariyerinizi erkən başa vurmuşsunuz. Elə bayaq böyükdən başlamışkən, elə böyükdən də yenə də davam edəyək. Fərdə də söz verəcəm. Manaf neçə yaşında futbola başladın, hansı komandalarda top qovdun və niyə görə erkən yaşda futbolçu kariyerini saxladın və məşçilik etməyə qərar gəldin? Buyur. Uşaq yaşlarından futbola başladım və futbol akademiyasında başladım. Ondan sonra Azərbaycanın bəzi akademiyalarında oynadım. Inter-də idi indiki keçirə. Xəzərdə olmuşam. Ondan sonra əskərlik, Peruliqa, axırıncı oynadığım yer Bakılı idi. Bakılı. Zədə? Bəli, bəli. Səni futbolçu kariyerini bitirdi. Yaxşı, indi yaxşıdır. Baya bu başqa məsələ. Deməli, Zədə səni futbolçu kariyerini... Harada oldu Zədə, necə oldu, hansı oyunda oldu, çox ciddi idi mi Zədə ki, artıq futbolçu kariyerini bitirməyə qədər gətirmiş qardan bir Zədə oldu? Qalinastopdan getmişdim, ondan sonra aradasa Olimpika qalxmağa çətinlik çəkirdim. Qərara gəldim ki, məşçiliyə başlayayım. Niyə məşçilik yaxşı? Məsəl üçün, sən futbol hakimdə ola bilərdin. Məşqçilik futbolun tərkib hissəsi olmaq daha üstün verdim ki, cavan futbolçuları yetişdirmək, futbolun sirrlərini uşaqlara öyrətmək, aşılamaq. Hər nə qədər şablon səsləsə də, amma reallıqda açacağımız bir məna var. Onu almaq istəyirəm sənin, daha sonra Fərid atacağım pası. Futbolçu olaraq meydançada top qovmaq, yoxsa futbolun sirrlərini uşaqlara aşılamaq, hansı daha çətindir? Aşılamaq. Aşılamaq daha çətindir. Onda məsuliyyət daha böyük olur. Əlbəttə. Ona görə. Əlbəttə. Arifə bir işarət bəsdir. Gördünüz mü? Həmən anladım mənə. Bizə zəng eləyə bilərsiniz. Telefon nömrəmiz 497-51-83. La Villa restoranına 36 kupon sizi gözləyir. Neftçi Maccabi Haifa və Qarabağ Aberdeen oyunlarında hesabına olar. Eləyim dəqiqələrdə dostlarımızdan. Bax, bu hesabları da soruşacağım, fikirləri də soruşacağım. Əziz dostlar, Fərid Əlizadə, Manaf Kələntərli qonaqlarımızdır bugün. Gənc məşçi dostlarımız. Fərid Əlizadə, niyə sən də erkən olaraq futbolçu kariyerini bitirdin? Haralarda top qovmusan? Niyə görə məşçiliyi sən də seçdin? Buyur. Mən də kiçik yaşlarımdan başladım futbola. O vaxtda bizdə Azərbaycanda Rəvan Futbol Klubu var idi. Ardasa 4 ilə yaxın o klubun akademiyasında oynadım. Ondan sonra 1 il Azal, ondan sonra da 19 yaşıma qədər indiki keçlə əvvəl Inter komandası idi. Orada oynadım. Mən 19 yaşımda aldım elə zədəmi. Mən də dizdə meniski yırtıq zədəsi oldu. Ondan sonra müəyyən bir müddət müalicə alındım, amma daha sonra hücə artıq alınmadı da. Yəni, manafda olduğu üçün mənə əvvəlki formanı bərpa eləmək çətin oldu. Futbol da elə bildi ki, idman növüdür ki, yəni, bir həftədə belə ara versən, onu bərpa eləmək üçün çətin olur sənə digər məşğullaşları var nisbətən. Artıq 6-7 ay ara olandan sonra hücə bərpa eləmək çətin oldu. Ondan sonra başladıq yavaş-yavaş məşçilə doğru istiqamətlənməyə. Sən də manav kimi futbolu aşılamaq daha çətindir deyəcəksən, yoxsa futbolçu olmaq daha çətindir? Sözün açıq, hər kəsə çətindir. Çünki futbolçu olmaq tək çıx meydanda məşq etməkdən ibarət deyil də. Sən bütün həyat rejimi riayət eləməlisən, yatmağın, qidalanmağın, bütün sosial hər bir şeyə nəzarətdə saxlamalısan. Onun da öz çətinliyi var, amma məşqçi kimi daha böyük düşünməyə məcbursan, çünki artıq sən kütləni idarə eləyirsən, sənin əlin altında futbolçuların var. Sən onları daim nəzarətdə saxlamalısan, qidalanmağından tutmaq, yatmaqlarına qədər məşq prosesində daim, yəni hər kəsə çətindir, amma məncə də mən düşündüyüm kimi manafı da qatılıram ki, məşqçilik daha çətindir. Sənə birazdan qırmızı sual gələcək Fərid. Bu qırmızı suallar açıq və çətin suallardır. Ona özünə məxsus yanaşma ilə cavab verəcəksiniz. Hər ikinizdə qulaqcıq var. Eldar bizi xəttə gözləyir. Xoş gəldiniz. Xoş
sağ ol, çok sağ ol. Necəsiniz Eldar bəy? Şükür Allah, şükür Allah, yaxşı ya. Neftçi Maccabi Haifa Qarabağ Haberci'nin oyunlarından birini hesab deyim. Ha, Neftçi Maccabi ile 1-1 olacak. Aha. Ha. Yalnız bu oyuna hesab götürək. Bir oyuna yalnız hesab götürürəm. Yalnız bir oyuna. Hə də yəni ki... Neftçi. Qarabağın da deyim. Qarabağın deyin, amma bir restorana kupon kazanmak için yalnız bir oyuna hesab götürürük. Yaxşı, mən onu deyim də hansı düşdü. Tamam. Qarabağ 2-1 udacaq. Teşekkürler. Qarabağın Şeydayev var. Teşekkürler. Ama biz Neftçinin hesabını götürürük. Çünkü birinci onu deriz. Minnettarım. Siz de Eldar Bey kimi bize zəng eləmək üçün. Telefon nömrəmiz 497-51-83. Əziz dostlar, Gülara xanım zənglərinizi gözləyir. Neftçi Maccabi Haifa və Qarabağ Haberci'nin oyunlarında hesabına olar. Bizə zəngili hesabları edin. Mənə yanaşı siz Lavilla restoranına 30 manatlı kupon kazanacaksınız. Bugün qonaqlarımız gənc məşçi dostlarımız Fərid Əlizadə və Manav Kenan Tərloy. Gələn həftə biraz qanımızı qaraldım. Gələn həftə sezon finalına çıxırıq. 24 may neymiş? Avqustda iki özel bir qonağımız olacaq. Çox ama çox məşhur simalar ekskluziv olarak bizi seçəcəklər. Sezon finalında təbii ki elə bilir şəxslər qonaq olmamalıdır. Maraqlı bir sezon final, sürprizlərlə dolu bir sezon finalı sizə gələn həftə eləyəcəyik. 31 avqustda verilişimiz yoxdur. 7 sentyabrda ömür vəfa versə, icazə olsa, izin olsa, sağlıq olsa Azərbaycan-Portugaliya oynayır həmin gündə yeri gəlmişkən. Biz 8-ci sezonumuzu açıq elan edəcəyiz dostlar. Bizə zəng edə bilərsiniz. Telefon nömrəmiz 497-51-83. Neftçi Maccabi Haifa və Qarabağ Haberci'nin oyunları hesabları. İndi mən Fərid Bayaqdan deyir ki, ay Allah, görəsən o qırmızı sual nədir? Deməli, Azərbaycan klublarının bir neçəsini adını çəkdiniz. Həm siz, həm də Manav. Hal-hazırda bilirsiniz ki, Azərbaycan Premier Ligası da artıq 21-22 mövsümdə başladı. Mən yadımdadır ki, hələ onda mənim çox az idi yaşım. Azərbaycan Premier Ligası 14 komanda çıxış edirdi. Əyalət komandaları daha çox idi. İndi mən həmişə söyləmişəm ki, bu Azərbaycan Premier Ligası deyil, bu Bakı birinciliyidir. Yalnız Qəbələni, bir də Qarabağın Ağdamın Qarabağ komandası söyləyə bilərik. Nə qədər maraqlıdır Bakı çempionatı? Nə qədər bölgə komandalar olsa bir o qədər maraqlı olacaq. Yəni, say artdıqca nə qədər çox olur, o qədər də daha maraqlı olur hər bölgəmiz. Yəni, biz Lənkəranı itirdik, Şəhərləri itirdik, biz Bakının özünün Bakı komandasını itirmişik. Yəni, hem Qatarazımız vardı, Emil Muğanımız var idi, Simurq var idi, Kəpəz var idi Gəncə, Tovuz Turanı. İnşallah Tovuzla Kəpəzim yəni, ən azı fəaliyyət göstərir hələ də, yəni, bərpa olunması gözlənilir. İnşallah yani gözləyirik sayaq. Yani Siri Lənkəran qayıtsın, Şəmkirin futbolu, Gəncənin özü, Turan Tovuz. Yani bizə daim lazımdır bu bölgə futbolu. Çünkü bizə ən güclü futbolçular da bölgələrdən çıxıb hər zaman. O zaman lakonik bir cevap. Daha sonra pas atak Manafa. Bu əyalət futbolunun qayıtması üçün Azərbaycan futbolunun bundan sonraki gedişatında qaynayıb qarışmaq üçün bu əyalət futbolunun bizə nə qədər zaman lazımdır Fərid? Fikrimizə əgər sırf bu istiqamətdə işlər görürsə, yəni istəsələr artıq növbəti sezondan belə bizi bu komandaların müəyyən, ən azı Turan və Kəpəz komandaları ikisi iştirak eləyə bilər. Yəni məqsəd qoyub yaxın 5 il ərzində bütün bölgələrimizin komandaları Premier Liqada iştirak eləyə bilər. Fəridə qırmızı sual verdimsə, niyə də Manafa verməyim, amma Manafa qayıdacağım. Neftçi Maccabi Haifa Qarabağ Haberci'nin oyunlarında hesab nə olar? Bizə hesabları zəng eləyib deyə bilərsiniz. Telefon nömrəmiz 497-51-83. Önceki efirde bize galip olup Lavilla'nın kuponunu kazananlar koşulmasın. Diğer koşulmak isteyen insanlara imkan ve şerait yaradık aziz dostlar. Neftçi Maccabi Haifa Qarabağ Haberci'nin oyunlarında hesabını olar. Hesabı doğru tapan hediye kazanacak. Ay Manav. Çox çətin, əslə qısa bir balıcı da açıq bir sual, elə qırmızı sual olaraq bizim sloganımız gəlir sənə. Bu barədə Fərdin də fikirlərini birazdan alacağım, amma Fərdi məşqlər edirsiniz, uşaqlar sizin futbolun sirlərini öyrənməyə gəlirlər. Valideynlər uşaqlarını, indi burada siz yenə bunu sualı sizə verirəm, başqa məşqlər olsa onlara da verəcəkdim, həmişə də verirəm burada olan da sualları onlara. Valideynlər necə düşünür? Yəni, Azərbaycan Premier Ligasının durumu göz qabağındadır. Əyalət futbolunun çökməsi göz qabağındadır. Futbolla nə qədər yatırım olub zamanında nəticəsi göz qabağındadır. Onları necə inandıra bilirsiniz, andıra bilirsiniz ki, hər şey yaxşı olacaq. Mən digər məşqlərdən özəlliyim, fərqim budur və inanın mənə. Axı, valideynləri razılaşdırmaq çox da asan da olmur. Necə düşünürsən?
Hal-hazırdakı futbolumuzun hoşa gelmeyen abu havasına göre bu sualı verdim sana. Buyur. Futbolumuzun hoşa gelmeyen abu havası. Yani ki şükür Allah futbolumuz var. Yani ki nəzəri alsaq ki bir müddət Azərbaycanda ümumiyyətlə Premier Liqa olmadı. Yani ki 90-cı illərdə. İndi zaman lazımdır ki futbolumuz həmin səviyyəyə qalxsın. Çünki bizdə həmişə istedadlı futbolçularımız olub. Əhaliyyət klublarımız çox olub. Yani ki olub. İnşallah o ona gedir. Bugünkü gündə Tovuzlu Akademiya açılıb. Hı-hı. Uşaq Futbol Akademiyası. Yani ki atlımlar gedir. Yani ki Moskva da birdən tikilməyib. Zaman lazımdır ona. İnşallah ümid edirik ki Azərbaycan Premier Liqasında da 18 komanda olacaq. Yuxarıda. İnşallah. Zavan futbolçularımız oynayacaq. Yani ki hamımız bunu istəyirik ki Azərbaycan futbolu qalib gəlsin. Burada fərqi yoxdur. Mən, Fərid ya başqa biri. Yani ki bugünkü gündə bir stadionu gedəndə futboldan zövq almaq istəyirik. Çempionat maraqlı olsun, komanda çox olsun. İndinin özündə də yani ki nəzərə alsaq çempionat pis keçmir. Rəqabət də var. Bu iki milliyə görə səni alqışlayıram, amma bəzən saytlarda indi bu çempionatımız təzə başlayıb, dörtən çempionata söyləyirəm. Bəzən indi gözünüzdən görmüşsünüz, hər ikiniz. Saytda xəbər qoyurlar, başlıq yazdılar ki, Azərbaycan Premier Liqasının oyununda azərkeş rekordu qırıldı. Ay Allah, mən də böyük səbirsizliklə baxıram ki, görürsən, nə rekordu? Baxıram, görürəm ki, ötən oyunlarda 50 nəfər olsun, indi 300 nəfər. Buna biz rekord deyirik, bilmirəm necə, buna qələmə verir. Amma yaxşı olar inşallah. Fəridə bir sual verim. Bu suala siz də cavab verə bilərsiniz. Amma sizdən fərdi məşqlərinizə toxunacağam. Səncə Azərbaycan futbol azərkeşi küsüb stadiona gəlmir, yoxsa necə Fərid Əlizadə? Artıq Qarabağın sayəsində Azərbaycan azərkeşi sevir futbolu yavaş-yavaş. Yəni Avroliqa, Çempionlar Liqası. Ondan sonra Neftçinin bu son çempionluğundan sonra o köhnə Neftçi azərkeşləri də daha belə ciddi yanaşmağa başladı yenidən bu stadionlara gəlməyə. Fikrimizə azərkeş küsməyib. Azərkeş prosta nəticə istəyir, azərkeş qələbə istəyir, azərkeş yaxşı oyun görmək istəyir. Yəni bu yaxşı oyun olduqca azərkeş də gələcək, hər bir şərait yaranacaq. Elə mən həmişə onu deyirəm də. Deyirəm, inanın mənim səmimiyyətimə, yadımdadır. UEFA bu barədə bizə neçə dəfə də cəza da vermişdi. Biz bilirik ki, Tofiq Bəhramov stadionu 31.250 tamaşaçı tutumuna malikdir də. Amma dəfələrcə Qarabağın oyunlarında 35.000-36.000 keçirdi. Bu barədə UEFA da Qarabağı cəzalandırdı ki, niyə? Əgər pekalarsa, qələbə varsa, yaxşı oyun varsa azərkeş gələcək. Hətta mən söyləyirəm ki, 69 milli Olimpiya stadionunda əla oyun olsa ki, milli komandamız, ürək ağrıdan milli komandamızın performansı daha yaxşı olsa, nəinki 69 min, 75 min, 80 min adam ora gələcək. İnanın mənə, sadəcə olaraq bunu bacarmaq lazımdır. Bizə də zəng edə bilərsiniz. Telefon nömrəmiz 497 51 83. Səxavət bəy bizi xəttə gözləyir. Xoş gəldiniz. Assalamualaikum mənim. Necəsiz? Yaxşı olasın, şükür olasın. Qonaqlarımızı da salamlayıram. Təşəkkürlər. Neftçi Makkabi Haifa Qarabağ Aberdeen oyununda hesablar nə olur? Qarabağ Aberdeen oyununda hesab demək istəyərdim. Buyurun. 2-1 Qarabağ öz önündə. Qələbə qazanacaq. Bəli, sizə bir sual verim, amma səmimi və bir sözdən ibarət cavab verin mənə, lakonik. Bəli, buyurun. Sizcə Azərbaycan futbol azərkeşi küsüb? Mən də küsməyib. Amma ümid edirik ki, inşallah bəlkə illəri qaydacaq. Təşəkkürlər. Mən dedim, bir sözdən ibarət olsun. Çox oldu. Bizə zəng edə bilərsən, fəxarət kimi. Telefon nömrəmiz 497 51 83. Hə, Manav qatı neftçi azərkeşidir. Doğru? Bəli, bəli. Bu sevgi sənə harada necə gəldi? Niyə Qarabağ yox Neftçi? Niyə başqa komanda yox Neftçi? Mən Bakılı olduğuma görə. Hə, Neftçi. Atam mən elə 6 yaşımdan Neftçidən oyuna gətirmişdi. O vaxtdan da o sevgi yaranıb. Niyə Neftçi hiklə kik elədi, amma getdi orada 3-0 düzdü? Fənərbahçanı bura gətirə bilmədi. Nə çatmadı Neftçinin axırıncı oyunda? O çətindir demək, çünki biz komandanın içində döyürük. Yəni ki, biz qıraqdan baxırıq. Qıraqdan nə isə demək asandır. Yəni ki, lüboy şeydir. Yəni ki, qıraqdan hər şey asand görsən, amma kənardan döyüş asand görür. Bəli, biz onun içində olmamışıq. Futbolçular vırışdılar, canlarını qoydular, alınmadı. Qismət belə imiş. Yəni ki, Neftçi Makkabi Haifanı keçərmi? İstərdim ki, keçsin. Hər iki komanda, yəni ki, fərqi yoxdur. Mən Neftçi Azərkeşiyəm, Qarabağ da Azərbaycandır. Yəni ki, doğru.
ürəyimdən gələrdi. 4 komandasın, 4-ü də Avroliqan qrupunda oynasın. Bu birincisi Azərbaycan futbolu üçün reyting balları deməkdir. Doğru. Hər qələbə, futbolun inkişafı üçün daha çox kömək eləyir ki, bu ballar da gələn illərdə daha zəif rəqib düşə bilər. İnşallah Neftçi keçər, Qarabağ da keçər. Ümidlərlə yəni ki... Məhsul olaraq bu sualı sizə verməyə məsləq olsa nə qədər düzgündür bilmirəm. Bəlkə bir idman jurnalisti olsaydı bu sualı verərdim. Sadəcə olaraq Namiq Ələsgərovun məsələsi hələ də qaranlıq olaraq qalır. Hətta hüquqi araşdırmalara verdi Neftçi komandası Ələsgərovun məsələsini. Çünki qarşılıqlı anlaşma olmadan müqaviləyə xitam verən Namiq Ələsgərov Bursa Sporla anlaşıb. Onu yenə deyirəm, biz o situasiyanın içində deyirik. Biz jurnalistlərdən oxuyuruq, mətbuatdan oxuyuruq. Yəni ki, hər iki tərəfi öz sözləri var. Ona görə yəni ki, çətinlik çəkirəm məsələn. Zəif komandaların mübarizə aparması üçün Konfrans Liqasını yaradan UEFA 3-cü Avropanın böyük yaşını reallaşdırdı. Bu yaşda gələn komandalarımızın bəziləri isə heç bir mərhələ belə keçə bilmədi. İndi görək Neftçi və Qarabağ burada hansı performans göstərəcək. Sizsə bizə zəng edə bilərsiniz. Telefon nömrəmiz 497-51-83. Rövşən xəttədir. Xoş gəlmişsiniz. Salam mələkim. Necəsiniz Rövşən bəy? Sağ olun, yaxşı olasınız. Hər həftə daimi dinləyicimiz olaraq bizi dinləyirsiniz. Minnətdaram. Bəli, bəli. Neftçi Makkabi Haifa Qarabağa versin. Qarabağ Haberdin oyunu hesab edirəm. Qarabağ 1-0 hesabı ilə qalib gələcək. Çəki sizin deyən olsun, kupon sizə geçsin. Oldu. Teşekkürler. Ha, bir sual verim, olar mı? Getdi dinleyici. Getdi. Olar mı? Xəttədir mi dinleyici? Xəttə Rövşən bəy. Eşitirəm. Sizcə Azərbaycan futbol azərkeşi küsüb mü? Xeyr, sadəcə Azərbaycan azərkeşi yaxşı oyun gözləyir. Yaxşı oyun gözləyir komandalardan. Ne dediyim? O stadiona gələn tamaşaçı oyundan həzz almaq istəyir, ləzzət almaq istəyir. Ona görə gəlmir. Teşekkürler. O oyunlar olsa əlbəttə ki günü-gündən azərkeşlərin sayı artar. Teşekkürler, minnətdaram. Sentyabrın 7-sində Azərbaycan Portuqaliya oynayacaq. Qısa-qısa hər kimsin fikrini söyləyəm, çünki o vaxt biz görüşə bilməyəcəyik. Azərbaycan Portuqaliya, Ronaldo-lu Portuqaliya ilə bir dəfələrcə oynamışıq. Bir möcüzə gözləyirsiniz burada, yoxsa necə? Səfərdə heç də pis oynamadıq biz. Aha, yəni, öz səfərimizdən buraxdığımız topdan uduzduq. Fikrimcə burada ən yaxşı nəticə kimi hiss eləmək olar. Heç-heç olar. İstəsəmə inanıram. Mən sənə söz verirəm, Fərdi Əlizadə, əgər heç-heç eləyərsək, mən səni Lavrilla'ya göndərəcəm. İnşallah. Pulsuz oturub yiyib içəcəksən, yaxşı mı? Manav, sən de dirən qələbə qazanacaq. İnşallah, yəni ki... Səni Paris'e göndərim istirahat. Mən yenə də deyirəm, mən yığmada oynayanım, tamam. Stadionda oluram, stadiondan baxıram. Hər bir Azərbaycan... Gedəcəksin de oyuna ki bizdə. Əlbəttə, mütləq. Təşkilini mən də gəlim. Eləyəm, inşallah, narahat ol. Azərbaycan Portuqaliya, nə? Konkret bir məhərəm xətə gözləyir. Mən istərdim utusun. Yəni ki, mən onu ürəkdən inanıram ki, futbolçular vırışacaq. İnşallah. Məhərəm bəy, xoş gəldiniz. Necəsiniz? Sağ ol, qadam. Qada görməyəsiniz. Neftçi Makkabi Haifa Qarabağa verdin. Neftçi ilə kim? Makkabi Haifa İsrail təmsilçisi. Qarabağ Şofbanca Berdin'in qarşılaşacaq hesab. Hesab 2-0 Neftçi tutacaq. Neftçiyə qurban olun. Azərbaycan futbol azərkeşi sizə küsüb. Küsüb ona görə ki, qardaş, neçə geri idi bilmirəm. Uzborn Azərbaycan, Uzborn Fransa ilə 10-0 oynurdu. Birinci taymda Azərbaycan 10-0 uduzdu. İkinci tayma çıxmadı. Allah rəhmət eləsin. Ulu öndərimiz çağırdı onları, dedi ki, siz yadınızdan çıxmışdı qapça parmağa. Ona görə, ondan bəri, ona görə Azərbaycan deyil, oğullar var ki, futbolu da yaxşı oynayır. Prosto kərayət yaradı, aparaq. Təşəkkürlər. Mən hər zaman söyləyirəm ki, doğrudan da Azərbaycan deyil. Nahaqdan bugün biz məşqçiləri dəvət eləmirik də. Futbolun sillərini onlarla söhbət ona görə eləyirik ki, Azərbaycanda həqiqətən bölgələrdə Manav və Fərid çox istedadlı uşaqlar var. Tək bölgələrdə yox. Paytaxtda da var. Bölgələrimizdə də daha çoxdur. Sadəcə olaraq onları çırmalayıb axtaran lazımdır. Bir maşın, mən var olan layihədə bunu çox söyləmişəm. Cənuba bir maşın, şimala bir maşın, qərbə gedib onları axtarmalıdır. Bizə zəng edə bilərsiniz. Telefon nömrəmiz 497-51-83. Arada efirin sonunu mənə tez-tez xatırladın, çünki mən başlayanda dayanmıram. Sonra aləm deyir bir-birində. Neftçi Makkabi Haifa Qarabağa Berzin oyunda hesab nə olar? Nurə xanım indi deyəcək efirin sonuna qədər qalıb. Var, 10 dəqiqəmiz var. Başlayaq fərdi məşqlərdə, daha sonra bu Neftçi Makkabi Haifa Qarabağa Berzin oyunlarına sizə söhbət eləyəcəm. Fərdi məşqlər harada? Neçə gün, nələri əsaslanaraq, nələrə
belediyekte nəzarət eləyərək öz tətbiqimizdən, öz strategiyamızdan, özümüzün məşq cədvəliyindən, futbolun sirlərini fərqli şəkildə açılamağımızdan danışın bizə zəhmət olmasa. Bu dəfə Fəriddən başlayaq, zəhmət olmasa. Belə deyim də, məsələn, kollektiv məşq nə qədər əhəmiyyətlidirsə, çünki futbol kollektiv idman növüdür, yəni kollektiv şəkildə oynanılır. Amma futbolçunun özünün inkişafı da fərdi şəkildə getməlidir. Bunun üçün də futbolçu kollektiv məşqlərdən əlavə öz üzərində işləmək üçün fərdi məşqlərə də yönəlməlidir. Yəni bu hər bir mövqe üzrə oynayan, qapısından tutmuş uzunçuya qədər, əgər özünü gələcəkdə sırf peşəkar futbolçu görmək istəyən hər kəs üçün bu fərdi məşqlər önəmlidir. Belə deyim sizə, məsəl üçün kollektiv məşqlər həftədə 3 dəfə bu bir futbolçu kollektiv məşqə gedirsə klubda, həftədə də 2 dəfə, minimum 2 dəfə fərdi şəkildə məşq eləməlidir. Həftədə məsəl üçün 6 bazar mütləq dincəlməlidir. Yəni, fərdi kollektiv şəkildə verilən məşqlər məşqçi tam oyun üzərində, oyun proqramı üzərində məşqləri verir, keçir. Amma futbolçu fərdi şəkildə də öz fərdi çatışmayan cəhətlərini düzəldə bilir. Məsələn, Azərbaycan futbolunun ən çətin çatışmayan cəhəti nədir? Bizim futbolçuların 90% hər iki ayağından oynaya bilmir. Biz fərdi məşqlərdə çalışırıq ki, sırf uşaqların hər iki ayağının eyni səviyyədə gətirib çatdırılmasına, ondan sonra mövqe üzrə uyğun məşqlərinin verilməsi nəzərdə tutulur. Mən 2 ilə yaxındır fərdi məşqlər kollektivdə məşqlərdən fərdi məşqlərə də keçirəm. Yəni bu 2 il ərzində mənim gəldiyim bu nəticə odur ki, fərdi şəkildə həm fərdi məşqlərdə, həm kollektiv məşqdə məşq edən futbolçu daha effektiv oynayır, daha tez inkişafa gedir. Nəinki sırf kollektiv məşqdə iştirak edən futbolçular. Əzizim Fərid, çox üzr istəyirəm. Bax, indi danışdınız. FM 105 vasitəsilə bizi Azərbaycanın hər bir yerindən, amma hər bir yerindən dinləyirlər. Özəlliklə paytaxt Bakıda. Çox da qəşəng danışdın, bəyəndilər. Futbolçu olmaq istəyir uşağı, görür ki, nəsə var, hərəkət var. Gətirmək istəyir. Hara gətirsin, qardaş? Hal-hazırda mənim fərdi məşq etdiyim stadion təqdim edə bilərəm. Buyurun, buyurun. Bəkir Çobanzadə küçəsində Oskar restoranı var. Onun yanında bizim stadion var, Oskar stadionu. Hal-hazırda fərdi məşqlər orada keçirilir. Fərdi məşqlərdə 3-4 nəfəri qrup şəklində keçirilir. Yəni sırf tək şəkildə də olur, istəyə uyğun 3-4 nəfəri qrup şəklində də olur. Yəni həftədə 3 dəfə, 1-3-5. 2-4-6. Amma klubda oynayan uşaqlar gəlir, həftədə 3 dəfə məşq edirsə, onlar üçün 2 dəfə. Amma bizdə, məsələn, klubda olmayan oyunçular da var. Hazırlaşdırıb klublara göndəririk və yaxud da zədələnib, bərpa dönəmi keçib yenidən klublara göndəririk. Yəni, uzun sözün qısası, hər hansısa bir valideyn uşağını sizə, əgər uşağında təbii ki, qabında nəsə varsa, bəzən qabda yoxdur uşaqda, valideyn deyir ki, yox, illa da mənim uşağım futbolçu olmalı. Varsa, gətirirsə, deməli, arxayın rahat ola bilər də, bu uşaqdan nəsə çıxacaq. Əlbəttəcə, əgər uşaq da potensial varsa, düzgün uşağın üzərində iş gedəcəksə, yəni bizdə məqsəd nədir? Məsələn, tez bir zamanda hazırlayıb peşəkar klubları seçimlərə göndərməkdir. Yəni fərdi məşqdə sən daim oyunçu saxlaya bilmərsən. Məsələn, müəyyən vaxtdan sonra gördün ki, formaya düşüb, sən artıq onu klubla təyin edəcəksən. Paralel olmalıdır. Həm komanda məşq keçməlidir, həm fərdi məşq keçməlidir. Yəni bir futbolçu daim fərdi məşq keçməli deyə bir anlayış yoxdur. Bu Fərid Əlizadənin subyektiv yanaşması idi. Bizə zəng edə bilərsiniz. Manaxdan davam edəcəm. Telefon nömrəmiz 497-51-83. Əziz dostlar, Neftçi Makkavi və Hayfa Qarabağ Abelzin oyunlarda hesabına olar. Fərdi məşqlərlə 7 dəqiqəmiz var. Fərdi məşqlərlə son olaraq Manafın da fikirlərini alım. Daha sonra keçəcəm klublarımızın Avropa macerasına. Manaf, siz də futbolun sirlərini uşaqlara öyrədirsiniz və işte siz də fərdi məşqlərlə bağlı fikir və düşüncələriniz. Fərdi məşqlər lazımdır. Çünki uşağın hansısa bir çatışmayan cəhətin üstündə daha diqqətli işləmək olur. Yəni ki, tam vaxt ayırmaq olur ona da. Amma əsas komanda ilə məşğul olmalıdır. Paralellə fərdiyə çatışmayan şeylər. Biz uşaq vaxtı özümüz işləyirdik. Yəni ki, çıxırdıq məhlələrdə. Yəni ki, indi uşaqlar məhlələrdə futbol oynamır. Bu Azərbaycan futbolundan çox böyük zərbədir, məhlə futbolunun olmamağı sizcə? Bəli. Uşaq birinci futbolu məhlədə öyrənir. Hər yerdə bir-birinə tikirlər uşaq, harada oynasın? Sonra da deyirlər, anan nə bitirdi? Qardaş, yalnız. Hə, yaxşı. Hara gəlsin Manaf? Yəni, valideyn dedi ki, Manaf nə qəşəy danışdı? Bəlkə mən də aparım bir ay uşağımı görüm, hələ Manafın necə performansı var, uşağıma necə öyrədəcək, başqa məşqçilər bəyənmir, bəlkə elə səni bəyənəcək, gətirib uşaqlarını qoymuşsun sən yanına. Biz elə Fərid müəllimdən bir yerdə Oskar çalışırıq. Bizim Instagram səhifəmiz var, istəyirsiniz qeyd edin. Orada bizim bütün məşq videolarımız var, yəni...
Aha. Yani Instagram'da individual training futbol yazarak. Aha. Yani bizim bütün ferdi meşgilerimizden görüntüleri. Gel onu bir de dinle. Individual training futbol. Gençlere desteği olmak lazım değil. Individual training futbol. Training futbol. Yani futbol sadece tamam, ferdi meşgileri yazarak. Bildim. Tofik bizi katta gözlüyor. Hoş geldiniz. Çok sağ ol. Selam aleyküm. Necesi Tofik Melim? İşimiz uğurlu olsun. Teşekkürler. Minnettarım. Nefçi Makabi Ayfa Karabağ Belçin oyunlarından birine hesaplayın. Zahmet olmasın. 2-1 Karabağ'ın seyirine. Herhangi bir fikri ve sualın sözünüz var mı? Nefçi bir daha karşım var. Soruşmak isterim. 809 mikrorayında olan uşak meskelemeye arı geçsin, amsın eskisin yani. Teşekkürler. Bu arada işte memos var. 809. kilometrede. Kilometrede yoksa mikrorayonda. Mikrorayon dedi. Nurek Hanım kilometre dedi. Mikrorayon. Mikrorayon. Mikrorayon da altında orada öyle veten futbol mektebi. Ha veten var orada. Böyle. Sonra özel futbol mektepleri var. Beşiktaş falan var. Beşiktaş da orada. Dedi ya sen tenis akademiyasının yanında. Belli. Ha var orada çoktu. Ama en meşhuru vetendi de. Yani. Veten de altında da Ayna Sultanova hikayenin yanında da. Aha oraya gidebilirler. Akademiyaları gözler de yerde özüm oran getirmesi. Belli. Olarak diyorum. bize sen gidebilirsiniz. Manaf'tan devam edeceğim. Telefon numaramız 497-51-83. Maraqlı həm söhbətlər olanda heç istəmirsən proqram bitsin. Neftçi Makabi Ayfa Qarabağ Belçin fərdi məsələlə bağlı nöqtəni qoyaq. Manav, var mı əlavələrin? Ya, ya. Tamam, Neftçi Makabi Ayfa Fərid. Konkret olaraq öncə hesab. Mən özümdə Neftçi Azərkeşiyəm. Yəni, Neftçinin hər bir qələbəsinə biz sevindik də. Yəni, o zaman 8 ildən sonraki çempionatına sizi çempionluğuna yani, böyük təbrik düşürüz. Bəli, bəli, bəli. Çox istəyirəm ki, konferans liqasının qrup mərhələsində Neftçi düşsün. İnşallah, Qarabağ da düşsün, Neftçi yani, də düşsün. Makabi bəlkə indi ad baxımından bizə güclü gələ bilər. Çünki Neftçinin hal-hazırdakı vəziyyəti bir o qədər də ürəksən deyil. Çünki istədikləri transferləri elə bilmədilər. Həm hücum xəttində belə çatışmayan cəhətlər. Honda o qədər pul verdilər ki, sonra pulu qalmadı da. Honda bəlkə olsaydı biz Olympiakos səhətdən keçəcəkdik. Mən ona əminəm. Honda pulunu aldı, getdi Honda iş lazımdır. İnşallah təkcə konfrans liqasında qrupuna vəsiqə qazansın. Həm Neftçi, həm Qarabağ. Hesab. İlk oyun fikrimizə. Elə ilk oyun. İlk oyun fikrimizə 1-0 Neftçi dəcə. Səfərdə də 1-1 Neftçi keçirdik. Nə gözəl fikirlər idi ya Rəbbim, inşallah bu gerçək olsun. Neftçinin oyundan bağlı fikir almamışdan öncə bir qatı Neftçi Azərkeşinə belə sual verirəm. Hər bir komandamızın qrupu keçməyini istəyirəm. Sadəcə olaraq mən əvvəl bir şərt deməsə xeyir gəlməz də. Neftçi ki keçək bilmədi. Səncə Makkabini keçə biləcək? İnşallah keçər. İnşallah keçər. Hesab? Hesabı mən demək hesabı. Mən hər bir qonaqdan burada hesab alıram. Yəni ki, biraz sətin olar demək üçün. İlk oyun hesabı. Mən istəyirəm uçsun, fərqi yoxdur. 1-0, 2-0, 3-0, 10-0, tək uçsun. Hər iki komanda ikisi də. 10-0. Biz həmişə 10-0 vurmuruq ki. Hətta bizi kim gözləyir? Amir, xoş gəldiniz. Anam, xoş gördüm. Necəsiz? Yaxşıyıq. Minnətdaram. Neftçi Makabi Ayfa Qarabağ Belçin. Neftçi düşünürəm deyilməyən hesabı deyində. 1-1 deyilir. Fərqi yoxdur. Siz söyləyin və yaxud Qarabağ Belçin oyunu hesab söyləyin. Qarabağ Belçin oyunu düşünürəm ki, orada 0-1 olacaq. 0-1 Belçin olacaq. Biz bu hesabı götürürük. Bəli. Bir sual verim, amma çox qısa cavab verin. Bir sözdən ibarət, hətta cavab olsun. Sizcə Azərbaycan futbol azərkeşi küsüb yoxsa yox? Bir də deyin. Sizcə Azərbaycan futbol azərkeşi küsüb? Küsüb. Teşəkkürlər. Proqram bitdi, minnətdaram. Stop zənginlərə, son bir dəqiqə. Hər kəsə minnətdaram. Vaxt necə gəldi keçdi bilmədim həqiqətən. Manav, minnətdaram. Çox sağ olun. İnşallah görüşərik tezsiz. Sizin xoş xəbərlərinizi eşidim. Gələn dəfə tələbələrimizlə burada olun. Yaxşı mı? İnşallah. Fərid, minnətdaram sizə. Sağ olun, dəvətə görə təşəkkürlər. İnşallah 8-ci sezonunda sizi bir gün tələbələrimizlə burada gözləyəcəm. Yaxşı mı? Onları da şulandırın. Nə qədər meydançada qaçızdırırsınız onları. Bir dəfə də bura gətirin. Yaxşı mı? Hər kəsə uğurlar. İnşallah Neftçi keçəcək Manav. Qarabağda keçəcək. İnşallah. Əziz dostlar, Nura xanıma, Mehriban xanıma, Eldar Məmmədliyə, Gülarə xanıma təşəkkürlər. Danışan anlar nəbidi. Gələn həftə sezon filanlı sizlə birlikdə görüşmək ümidiylə, 7-ci sezonumuzu bağlamaq ümidiylə, Allah ömür versə, ömür vəfa versə görüşəcəm. 8-ci sezonumuz isə 7 sentyabrda olacaq. Gələn həftə isə möhtəşəm iki sima, sürprizlərlə dolu sezon finalı, hədiyyələr də yağış kimi yağacaq. Nöqtəni elə qoymalıyıq ki, yeni sezonda bizi yatan çıxartmayasınız. Allah əmanət olun, Can Azərbaycan. İdman